Etibar qərib, sükut orucuyam. Danışmaq dil istər, danışmaq dil istər, dilim yox mənim. Sükut orucuyam. Ariflər anlar, bax qarşı dağlara, sirrim yox mənim. Bildiyim, gördüyüm əski nağıllar, bu zaman, bu dövran məni nə anlar? Sökənib bir daşa səssiz durmuşam, arandan yaylağa xəyal qurmuşam, mən elə əzəldən səbrə qulmuşam. Dil açsam, sözümü duymaz ağıllar, bu zaman, bu dövran məni nə anlar? Yaşamaq susmaqmış, uyuşa bildim. Yaşamaq susmaqmış, uyuşa bildim, rüyada dağlarla buluşa bildim. Bildim ki, xətadan sovuşa bildim. Bilmədim bu yanda ölüm itim var. Bilmədim bu yanda ölüm itim var. Bu zaman, bu dövran məni nə anlar? Bu tali yazı mı görkədən məni? Sahilə yetişməz tərs üzəngəmi. Elə qılınçladı dostları kölgəmi, sormadım mənim nə qəbahətim var. Bu zaman, bu dövrəm məni nə anlar? Oyanan başlara hələ sığal çək, quzu tək mələsin az olan gərək. Ümit ver gözləsin, bahar gələcək, demək ki, qurd ilə ədavətim var. Ümit ver gözləsin, bahar gələcək, demək ki, qurd ilə ədavətim var. Bu zaman, bu dövran məni nə anlar? Giley güzarla ötüşən ömrüm. Hey geri boylanan önünü görmür. Fəsillər yol azmır, dolanır, dönür. Mənimsə yol azmaq, o adətim var. Bu zaman, bu dövran məni nə anlar? Yaz ağzı ayaza doyunca güldüm. Gün doğmaz bacama, boyunca gündüm. Mən bugün ruhumu sözümə gömdüm. Dedim ki, tarixə əmanətim var. Bu zaman, bu dövran məni nə anlar? Dedim ki, tarixə əmanətim var. Bu zaman, bu dövran məni nə anlar?